bildiğim kadar. Aleyküm selam. Burada kardeş soruşur, nafile orucu hakkında. Nafile orucu tuttuğum vaxtı yemeye çağırsalar, açmağım yaxşıdır yoxsa devam etmeyim? Sual başa düştünüz. Fərz orucunu açmaq haramdır. Burada şək yoxdur, düzdür. Nafilə orucu tutanda, məsələn, hər ayın 13-ü, 14-ü, 15-ü oruc tutursan, yaxud həftənin birinci günü ya dördüncü günü oruc tutursan, yaxud hər hansı bir nafilə orucu tutursan, əgər səni qonaqlığa çağırsalar, yemək yeməyə çağırsalar, burada alimlər bir neçə deyim deyiblər. Müxtəlif görüşlər deyiblər. Lakin Allah daha doğrusunu bilir. Sənin orucu saxlamağın, davam etməyin, açmamağın daha yaxşıdır ki açmayasan. Bu İmam Şafinin və İmam Əhmədin görüşüdür. Ona görə əgər saxlaya bilirsənsə, saxlamağın daha əfsəldir. Lakin bir neçə məqam var ki, məsələn, deyiblər ki, əgər məfsədə olarsa, məfsədə nəyi deyiblər? Ola bilər çağıran adam acığına gəlsin, incisin, pis təsir eləsin və arada ədavət olsun buna görə. Belə ola bilər də insan da çağırıb, sən də deyirsən ki, mən orucam. Onda deyiblər ki, alimlər bu məsləhəyə görə, bu məfsədə də axı düzdür, bu məfsədə törətdir. Bu məfsədəni yox etmək üçün məsləhət, racih məsləhət odur ki, açasan, bunu da gedib açırsan. Gedirsən qonaqlığa, orucu pozursan, yəni nafilə orucunu, burada heç bir günah yoxdur. Amma belə heç bir məfsədə olmasa, saxlamaq dediyi nədir? Daha yaxşıdır.